Heydər baba yıldırımlar çahanda. Heydər baba yıldırımlar çahanda. Seller sular şahkıldayı bahanda. Seller sular şahkıldayı bahanda. Kızlar ona sehpallayı bahanda. Kızlar ona sehpallayı bahanda. Salam olsun şövket üzere. Gelsin dilimize, salam olsun şövket üzerinize, benim de bir adım gelsin dilimize. Heydər baba yolum senden kez oldu. Heydər baba yolum senden kez oldu. Ömür kesti gelemedim kez oldu. Ömür kesti gelemedim kez oldu. Hiç bilmedim gözellerim kez oldu. Hiç bilmedim gözellerim kez oldu. Bilmezdim. Döngəlik var, dönüm var. Ayrılık var, içkinlik var, ölüm var. Bilməzdim ayrılık var, ölüm var. Ayrılık var, içkinlik var, ölüm var. Bilməzdim içkinlik var, ölüm var. Ayrılık var, içkinlik var, ölüm var. Bilməzdim ayrılık var. Salam, hörmətli televiziya tamaşaçıları, Söz Məclisi verilişində xoş gördük sizləri. Verilişimizin iş başlanğıcında Heydər Babaya salam notları üzərində başlanan musiqidən də məlum olan olduğu kimi, bugünkü verilişimizin söhbəti Böyük Azərbaycan şairi Azadlıq Bülbülü kimi tanınmış Məhəmməd Hüseyn Şəhriyar barədədir. Verilişimizin qonaqları da var, mən onları sizlərə təqdim eləmək istəyirəm. Bugünkü verilişimizin qonaqları Naxçıvan Universitetinin müəllimi, tarix elmləri doktoru Profesör Əziz Novruzov, Naxçıvan Dövlət Universitetinin müəllimi, filologiya fəlsəfə doktoru, dosent, şair və publisist Xan Əli Kərimli, yenə də Naxçıvan Dövlət Universitetinin müəllimi, fəlsəfə üzrə fəlsəfə doktoru, dosent Yusif Hüseynovdur. Hər biriniz xoş gəlmisiniz. Çox sağ olun. Əziz müəllim, Şəhriyar haqqında hər birimizin ürək sözümüz var. Söhbət yox ki, elə bir Azərbaycanlı balası yoxdur ki, Böyük Azərbaycan şairi kimi, Azadlıq Bülbülü kimi tanınan Məhəmməd Hüseyn Şəhriyardan bir misra bilməsin. Sən yarımın qasidisən, əylən sənə, çay demişəm. Əylən sənə, çay demişəm. Xiyalini göndəribdir, bəs ki mən axbay demişəm. Ax gecələr yatmamışam, mən sənə laylay demişəm. Sən yatalı mən gözümə, ulduzları say demişəm. Hər kəs sənə ulduz deyə, özüm sənə ay demişəm. Məhəmməd Hüseyn Şəhriyar otaylı butaylı Azərbaycanın 20-ci əsrdə yetirmiş olduğu ən görkəmli şairlərdən biridir. O, Azərbaycan və İran ədəbiyyatlarının fəxridir. Zamana sığmayan nəhəng bir ünvanı xatırladan müdriş və məğrur təbiətli sənətkar füsünkar əsərləri ilə hələ öz sağlığında klassiklərin səviyyəsinə yüksəlmişdi. Yaxın şərq ədəbiyyatını bədii möcüzələrlə, təravətli obraz və ifadə vasitələri ilə zənginləşdirməyi bacarmışdı. Sızlayır əhvalıma, sübhə qədər tarım mənim. Təşcə tarımdır qara günlərdə dildarım mənim. Ey bu qəmli könlümün tabi qərarı, söylə bir, əhdi peymanın nə oldu, nə oldu ilqarım mənim?
şəhriyaram, gerçi mən öz mülkümün sultanıyam. Göz yaşımdan qeyri yoxdur, dürrü şəhvarım mənim. Azərbaycan ədəbiyyatının görkəmli simalarından olan şair Məhəmməd Hüseyn Şəhriyar 1906-cı ildə mart ayında Təbrizdə anadan olub. Şairin əsl adı Doktor Seyid Məhəmməd Hüseyn Behçət Təbrizi Şəhriyardı. Bu adlardan Məhəmməd Hüseyn şairin adı, Behçət Təbrizi soyadı, Seyid Peyğəmbər nəslindən gəldiyi üçün verilən addı. Doktor tibb fakültəsində oxuduğu üçün söylənilən müraciət forması, Behçət ilk Şəhriyar isə sonrakı təxəllüsüdür. Şair Şəhriyar təxəllüsünü İranda mövcud olan qədim adətə görə Hafizin divanında fal açaraq qarşısına çıxan ilk ada görə qəbul edib. Atası Təbrizin məşhur vəkillərindən Hacı Mirağa, xoşcənabi, anası isə Kövkəb xanımdır. Şəhriyarın uşaqlıq illəri Təbrizdəki məşrutiyyə hərəkatı dövrünə təsadüf edib. Elə bu qarşılıqlar səbəbiylə də atası ailəni ata-baba yurdları olan Heydərbaba dağının ətəyindəki Xoşkənab kəndinə aparır. Şəhriyarın uşaqlığı da bu dağların ətəklərində keçib, iş təhsilini Xoşkənab kəndində Heydərbabaya salam poemasında da adını çəkdiyi Molla İbrahimdən alıb. Orta məktəbi Təbrizdə oxuyub. Ana dili ilə yanaşı ərəb, fars, fransız dillərini öyrənib. Çox gözəl tar çaldığına görə dostları onu hərdən Tarzan deyə çağırırmışlar. 1922-ci ildə tibb fakültəsinə daxil olsa da oxumayıb, təhsilini yarımçıq buraxıb. Şəhriyar tələbə olduğu illərdə bir qıza aşıq olur. Həmin günləri şair belə xatırlayır. 1930-cu ildə bir saray adamı sevdiyim qız əlimdən aldı və məni 15 gün həbsdən sonra Nişapura sürgün elədilər. Gecələr tənha olarkən göz yaşları axıdır, öz Allahıma yalvarardım. İki həftədən sonra dostlarım Nişapura gəldilər və həmin saray adamının infarkt keçirməsi xəbərini mənə verdilər. Məni Tehrana aparıb xəstəxanaya yerləşdirdilər. Elə orada sevdiyim qız özünü başımın üstünə çatdırdı və mən qızdırmanın alovundan yandığım bir halda məşhur İndi Niyə şeirini söylədim. Şəhriyar 1934-cü ildə atasını itirib. Atasının ölüm xəbəri gənc şairə çox ağır təsir göstərib. Həyəcandan və stresdən şair hər şeydən uzaqlaşıb və Zəhəbiyyə təriqətinə daxil olub. 1952-ci ildə iyulun 20-sində isə həyatda yeganə varlığı olan anasını itirir. Anası Kövkəb xanım da əri kimi Qum şəhərində torpağa tapşırılır. Anasının ölümündən sonra şair uzun zaman qaldığı Tehrandan anidən ayrılır və 1953-cü ilin ortalarında doğulduğu Təbrizə qayıdır. O bütün dövrlərdə Bakıya buradakı şair qardaşlarını görməyə can atır. Bura heç cür gələ bilmədiyinə görə Şimali Azərbaycanda yaşayan qardaşları ilə məktub vasitəsilə əlaqə saxlayır. Təbriz şəhərinə köçdükdən sonra bir bankda işləməyə başlayan şair bir müddətdən sonra təqaüdə çıxır. Şair təqaüd günlərində olduqca ağır günlər yaşayır və 1976-cı ildə Tehranda nəşr olunan Etalat qəzetinə verdiyi müsahibədə 22 ildən bəri eyni paltarları geyindiyini söylüyor. Təbrizə köçdükdən sonra qohumlarından Əzizə adlı bir qızla evlənən şairin bu evliliyindən iki qızı və iki oğlu dünyaya gəlir. O xüsusən ana dilli poeziyamıza Heydərbabiya salam kimi son dərəcə xəlqi və sənətkarlıq baxımından nadir əsərlərdən birini töhfə edir. Məhəmməd Hüseyn Şəhriyar 1964-cü ildə Xoşcənaba gələndən sonra ikinci Heydərbabiya salamı yazıb. 1977-ci ildə həyat yoldaşını itirib. Şəhriyar 1988-ci ildə sentyabrın 18-də bazar günü Tehran vaxtı ilə səhər saat 6:45-də Mehr xəstəxanasında ürək çatışmazlığından vəfat edib. 20 sentyabrda Ərş qalasında qılınan cənazə namazından sonra vəsiyyətinə əsasən Təbrizin Surhab məhəlləsindəki şairlər qəbristanlığında dəfn olunub. Şəhriyarın xatirəsinə o gün Təbrizdə heç bir mağaza açılmayıb və bütün xalq qara geyilib. Məhəmməd Hüseyn Şəhriyarın vəfat etdiyi gün hər il İranda Milli Şeir Günü kimi qeyd olunur.
Ümumiyyətlə, Məhəmməd Hüseyn Şəhriyar sözü, adı dillərə gələn kimin Heydər Babaya salam poeması dərhal dillər əzbərinə çevrilir. Və mən Heydər Baba mövzusundan qabaq, ümumiyyətlə Heydər Baba simvolu kimi ədəbiyyatımızda tanınan Məhəmməd Hüseyn Şəhriyar mövzusuna keçməzdən qabaq, Məhəmməd Hüseyn Şəhriyarın özü haqqında dediyi simvoliz olunmuş bir fikir demək istəyirəm ki, özü deyir ki, dedim Azər elimin bir yaralı niskiliyəm mən. Niskil olsam da gülüm, bir əbədi sevgiliyəm mən. Yəni bu mənada o özünü Azərbaycan xalqının söylər dili kimin təqdim eləməklə bərabər, həm də bu xalqa əbədi bir sevgili kimin təqdim eləmişdi. Və əlbəttə ki, o yaralı bir niskil söhbətini ona görə ifadə eləmişdi ki, onun şeirində, misralarında Azərbaycan xalqının qayğıları yer almışdı. Və bu mənada bir tərəfdən də əslində Heydər Baba şairi kimin tanıdığımız Məhəmməd Hüseyn Şəhriyar ilə Heydər Baba dağının özünü də az qala bu xalqın qayğılarının simvoluna çevirməyə müvəffəq ola bilmişdi. Ümumiyyətlə, Azərbaycan ədəbiyyatında, Azərbaycan ümumən düşüncəsində, ictimai fikrində biz Məhəmməd Hüseyn Şəhriyarı necə xatırlayırıq? Dünyada çox sayda şairlər var, amma dirikən klassik adı çox az şairlərə nəsib olubdur. O şairlərdən biri də Məhəmməd Hüseyn Şəhriyardır. Azərbaycanda Məhəmməd Hüseyn Şəhriyar yaradıcılığına çox böyük diqqət göstərilir və bizim ədəbiyyatçılarımız, dilçilərimiz çox sayda Məhəmməd Hüseyn Şəhriyar yaradıcılığı ilə bağlı kitablar, məqalələr və elmi əsərlər yazmışlar. Lakin bu əsərlərin böyük əksəriyyətində, demək olar ki, elə hamısında Məhəmməd Hüseyn Şəhriyarın həyatı, yaradıcılığı, onun poeziyası, şeiriyyəti barədə fikirlər bildirilibdir. Amma mən burada yeri gəlmişkən çox məşhur şərqşünas alim Bartoldun fikrini xatırlatmaq istəyirəm. Bartold belə bir fikir irəli sürmüşdü ki, klassiklərin yaradıcılığını təkcə dilçilər, ədəbiyyatçılar tədqiq etməməlidir. Müxtəlif peşə sahibləri də onların əsərləri barədə araşdırmalar aparmalı və onun əhəmiyyətini, dəyərini qiymətləndirməlidir. Məhəmməd Hüseyn Şəhriyarın əsərlərində, eləcə də Heydər Babaya salam poemasında Azərbaycan xalqının təsərrüfatı, məişəti, tarixi, bayramları, adət-ənəsi, inamı, inancı qorunub saxlanmışdır. Bu baxımdan Məhəmməd Hüseyn Şəhriyar təkcə yazıcı şair kimi deyil, eyni zamanda bizim xalqımızın mədəni irsinin daşıyıcısı və onu tanıdan bir mütəfəkkir kimi də çox dəyərli bir şairdir. Əziz müəllim çox gözəl bir məsələyə toxundu və Bartold da misal gətirdi. Bu doğrudan da belədir, mən də dəfələrlə bunu demişəm və məqalələrdə də yazmışam. Biri var, tarixçilər, Yusif müəllim də tarixçidir, Əziz müəllim də tarixçidir. Bunlar xalqın tarixini yazır, faktları yazır. Neçənci ildə hadisə olub, neçənci ildə filan olub, neçənci ildə filan. Amma şairlər yazsılar, xalqın milli yaddaşının tarixini yazır. Xalqın mənəviyyatının tarixini yazır. Buna görə də Əziz müəllim o faktı çox doğru dedi ki, əgər bir xalqın tarixini bir üstü kəmbəl yazmaq istəyirsənsə, hökmən o dövrü əhatə eləyən bədii ədəbiyyatdan da nümunələr gətirib, bədii ədəbiyyat saxlancı, pozulma, silinmə saxlansıdır. Tarixi faktları hər bir tarixçi müxtəlif şəkildə yozur, müxtəlif şəkildə qiymətləndirir. Amma heç kəs bədii ədəbiyyata müdaxilə edə bilməz. Buna görə də bizim ədəbiyyat tarixçilərimizin, ədəbiyyatımızın və tarixçilərimizin ən yanlış, ən nöqsanlı cəhəti odur ki, tarixlə ədəbiyyat, bədii ədəbiyyat heç vaxtı vəhdətdə işlədilməyib. Məsəl üçün də ki, Atabəylər dövrünü əgər tarixli yazırsansə, sən Nizamidən istifadə eləmirsənsə, demək sənin Atabəylər dövləti haqqında, Atabəylər dünyası haqqında xəbərin yoxdur. O cümlədən də Şəhriyar. Şəhriyarın yaradıcılığı 20-ci əsr Azərbaycan ədəbiyyatının mənəvi pasportudur. Mən bir şeyin faktı deyim ki, Şəhriyar bizim tarixdə bəlkə də bu yeganə hadisədir. Yeganə hadisədir ki, 1906-cı ildə, özdə mart ayında Azərbaycan ədəbiyyatına ilahi üç böyük dahi verib. Səməd Urğunu, Süleyman Rüstəmi və Şəhriyar. Üçü də 1906-cı ilin mart ayından adını. Buna görə də bu şairlərin yaradıcılığı 20-ci əsr Azərbaycan ədəbiyyatının
Tamam o tali bu tali demirəm. Ümumiyyətlə çül halında mənəvi pasportudur. Şair xalqın ağrıyan düşünən beynidir. Aydındır mı? Əgər bir dövrü tam mənada analiz eləmək istəyirsənsə, onun iqtisadiyyatını, siyasətini, dünya görüşünü, xeyrini, şərini bilmək istəyirsənsə, o dövrdə yaşayan, yaradan şairin yazısının əsərini istinad eləmək lazımdır. Ona görə də mən Əziz müəllimin dediyi o fikirə bir daha şəhər kəmcə doğrudan da Şəhriyar müasir dövrümüzün 20-ci əsr Azərbaycan ədəbiyyatının ən böyük bir söz bayrağı, söz bayraqları və mənəviyyat adamıdır. Onun yaradığı mənəvi pasport. Orada fəlsəfə də var, düşüncə də var. İndi Yusuf müəllim də o barədə öz sözünü deyəcək. Təbii ki, Şərq hikmətlərlə dolu olan bir yerdir. Ümumiyyətlə, hikmət dünyanı bilmək deməkdir. Hikmət özünü bilmək deməkdir. Hikmət insanı bilmək deməkdir. Hikmət keçmişi, gələcəyi bilmək deməkdir. Hikmət yaşamağı, düzgün yaşamağı öyrətmək deməkdir. Ona görə də həmişə şairlər buna müraciət ediblər. Şəhriyar deyirdi ki, hikmət bu dünyanın vücudunda qan. Hikmətdir dünyada əbədi qalan. Hikmət mahiyyətdir. Hikmət əsasdır. Şeir təlatumdur, bir ehtirasdır. Və burada bir məsələ var. Şeirin təlatumunu ehtirasa gətirən məhz hikmətdir. Məhəmməd Hüseyn Şəhriyarı filosof, fəlsəfə cəryanlar olur da, hər hansı bir fəlsəfə cəryana aid edilən bir filosof kimi götürmək olmaz. Təbii. O, xalq filosofudur. Məhəmməd Hüseyn Şəhriyar fəlsəfəni bilirdi. Yəni, xalq filosofu kimi. Yəni, hər bir şeyin öz yerində, məsələn, belə götürək, dünyanın vahid ümumi əsası vardır. Fəlsəfədə belədir. Məhəmməd Hüseyn Şəhriyar deyir ki, ərz bütündür, yer kürəsi birdir və bütün insanlar da yer kürəsinin oğullarıdır. Onlar hamısı bu ərzdə biri-biri ilə müəyyən münasibətdə, yaxşı münasibətdə olsalar, deyir, milyardlarla ürək bir vırsa əgər, dünyada demək, nə iş varsa hamısını görmək mümkündür. Bu Şəhriyarın bütövlük fəlsəfəsi var. Şəhriyar deyir ki, qılıncıvı qaldıranda düşün, o vırdığın can sirdaşındır, qan qardaşındır. Onu, nahaq yerə onu öldürsən, sən böyük, demək bir... Günaha batırsan. Günaha batırsan. Quran-ı Kerimdə də var ki, nahaq bir insanı öldürmək, bütün bəşəriyyəti öldürmək kimi. Ona görə də mən Şəhriyara düzdür, şairdir. Amma fəlsəfəni şeiriyyatla verməyin özü böyük dahilikdir. Ona görə ki, fəlsəfə dil ağırdır. Onu hər kəsə dərk elətdirmək çətindir. Fəlsəfəni, hikməti şeir dili ilə verəndə onu insanlar daha yaxşı dərk edirlər. Madam ki, söhbət fəlsəfədən düşdü, Məhəmməd Hüseyn Şəhriyar yaradıcılığında fəlsəfəyə çox diqqət yetirilibdir. Heydər baba, dünya yalan dünyadır, oğul doğub dərdə salan dünyadır. Hər kimsəyə hər nə verib alıbdır, Əflatundan bir quru ad qalıbdır. Yenə də görürsünüz ki, Misranın sonunda bir filosofun adı çəkilir. Bu, eyni zamanda Məhəmməd Hüseyn Şəhriyarın savadından xəbər verir. Yəni, Məhəmməd Hüseyn Şəhriyar filosofları da tanıyırdı. Buna görə də yazdığı şeirlərdə filosofların da adlarını çəkir. Başqa bir şeirində isə, siz görün, bir tərəfdən fəlsəfədən danışır, digər tərəfdən isə Azərbaycan xalqının tarixindən danışır Məhəmməd Hüseyn Şəhriyar. Axşam idi, gecə quşu oxurdu, nişanlı qız bəy corabını toxurdu. Hərə şalın bir bacadan soxurdu. Siz fikir versəz, bu cümlənin şeiriyyatı, poeziyası, romantikası bir tərəfə qalsın. Amma burada bir tarixi həqiqətlər var. Yəni, biz buradan öyrənirik ki, Novruz bayramında nişanlı qızlar öz nişanlıları üçün corab toxuyurdular. Bu da bir adətənə nə idi? Digər tərəfdən isə şal salma məsələsi var. Yeri gəlmişkən, 60-cı, 70-ci illərə qədər bu adətənənə Naxçıvanda özünü qoruyub saxlamışdır. Bu sahədə etnografların fikirləri də var ki, həqiqətən 60-cı, 70-ci illərədək Azərbaycan xalqının o qədim bayramları, adətənənləri bu günədək qorunub saxlanmışdır və Məhəmməd Hüseyn Şəhriyar da öz şeirində bu hadisələri təsvir etmişdir. Xanım Hanım, əgər mümkünsə biz Məhəmməd Hüseyn Şəhriyarın
tamaşaçılarımız için de maraqlı olan bir tərcümə halına bir balaca İnək Məhəmməd Hüseyn Şəhriyar şəxsiyyəti haqqında bir balaca danışaq. Yəni, biraz öncə siz qeyd elədiniz Məhəmməd Hüseyn Şəhriyar təvəllüd tarixi ilə bağlı. Ümumən, yəni Azərbaycan ədəbiyyat şahsılığında hər birimiz bilir ki, Şəhriyar, siz çox yaxşı qeyd elədiniz ki, Şəhriyar taleyində bir qədər o kədərə bürünmüş bir obrazdır. Onun taleyində də o təvəllüd tarixi ilə bağlı müxtəlif fikirlərin səslənməyi özü çox yaxın bir tarixə baxmayaraq. Bilirsən, o belədir ki, məsələn, Zənubda bir çox hallarda Şəhriyarın doğum tarixi 1905-ci il verilir. Bizdə 1906-cı ildir. Bunun səbəbi nədir? Bunun səbəbi ondan ibarət ki, bu sualı eyni ilə də mənə Təbrizdə Şəhriyar konferansında verdilər, mən rüdə dedim. Bunun səbəbi ondan ibarət ki, bizdə yeni il yanvar ayının 1-dən başlayır. Cənubi Azərbaycanda, İranda isə yeni il martın 21-dən başlayır. Şəhriyar əgər martın 21-dən sonra da olsaydı, Şəhriyar düşürdü 1905-ci ilə məsələn, 6-cı ilə. Amma Şəhriyar 1906-cı ilin mart ayının 15-i, 17-si arasında doğulduğuna görə, onda bizdə 1906-cı il idi. Bəli, yəni bu tarixləndirmədən bağlı. 1905-ci il idi. O mənada götürəndə orada 1905-ci il yazırlar. Bizdə isə Şəhriyarın doğum tarixi 1906-cı il gedir. Bunun fərqi yoxdur. Bir il o yana, bir il bu yana yoxdur. Məsələn, Hökmət Billuri bunun haqqında monoqrafiya yazıb. Şəhriyar haqqında Azərbaycanda ilk monoqrafiyanı bizdə Məhəmməd Hüseyn Beydəli yazdı. 1963-cü ildə balaca bir proşura kimi Şəhriyar haqqında kitab çıxdı və 1965-ci ildə Şəhriyarın seçilmiş əsərləri çıxdı. Orada Heydər Babaya salam getdi, Azərbaycan qəzəli, qəzəlləri getdi, Beytəbat xatirələri getdi, Başqarlı Duman Səhəm Dağına yazdığı poemalar getdi və şeir və hikmət poeması getdi orada. Şəhriyar bizim üçün, açın deyim ki, biraz qapalı olubdur. Təbii ki, o gediş-gəlişlə bağlı olaraq, məsələ deyək ki, bəzi siyasi məqamlarla bağlı olaraq, amma bütün bunlara baxmayaraq ki, o topların, topxanaların keçə bilmədiyi yeri söz sənəti keçib. Şəhriyarın ilk dəfə bizdən Şəhriyara şeir yazan, bizdən Şəhriyarı Şəhriyar kimi xalqa tanıdan Məmməd Rahim olubdur. 1947-ci ildə yazdığı şeirinə. Sonra Süleyman Rüstəm yazıbdır, sonra Məmməd Araz bilirsin şeirləri var, Nəbi Xəzri şeir yazıb, çoxları şeir yazıbdır. Şəhriyar bilirsiniz ki, orta təhsilini elə onun atası Xoşnaflıdır. Heydər baba da Xoşnaf kəndinin ətrafındadır. Çox da böyük olmayan bir dağdır. Amma Şəhriyara sual verirlər ki, sən nəcə bu böyük olmayan dağa belə bir poema yazmışsan? O deyir ki, dağlar tarixin yaddaşıdır. Və dağlar Allaha daha yaxın olduğuna görə, mən üzümü Heydər baba dağına tutub, bu xalqın, bu millətin adətini, ənənəsini, dərdini, kədərini o dağa itafə vermişəm. Ona görə də mən Heydər Babaya Salam poemasını yazdım. Özdə Heydər Babaya Salamın birinci hissəsi 76 bəndi Tehranda yazılıb, 46 bəndi ikinci hissəsi, başda 49 bəndi isə Təbrizdə yazılıb. O bilirsiniz ki, ömrün yarısı Tehranda keçibdi, sonra Təbrizə qayıdıbdı. Bəzi məsələlərə görə o bilir ki, Təbrizin, Tehranın himməti yox Şəhriyarı saxlamağa, gəldi o Təbrizə ki, yaxşı yaman bəllənsin. Şəhriyar özü tibb universitetini oxuyub. Şəhriyar özü tibb universitetini çox da oxumayıb, oradan çıxıb, sonra mühasibatlıqla məşğul olubdu. Şəhriyarın ilk təxəllüsü də Behçət təxəllüsü olub. Behçət yəni gözəllik deməkdir, şadlıq deməkdir. Behçət xatirələr, əsərləri var onun. Şəhriyar həyatında, ömründə, günündə ümumiyyətlə fars ədəbiyyatının böyük klassik olubdur. Bunu biz demirik. Bunu deyək ki, İslam ölkəsinin, İran İslam Respublikasının banisi Ayətullah Xomeyni Şəhriyar haqqında çox gözəl fikir deyir. Deyir, Şəhriyar fars və türk ədəbiyyatının yenilməz sənətkarıdır. Hatta üzr istəyirəm, gələk onların görüşü də olub. Görüşüb, bəli, görüşüb də, onlarla görüşüb də var, şəkli də var. Yəni, Ayətullah Xomeyni Şəhriyarın böyüklüyünü, Şəhriyarın bir şair kimi böyüklüyünü görüb. Bu sənətkarlıq belədir ki, hətta Nizami-Nizamidir. Nizami də sağlığında qısqanslığa səbəb olub. Bəli. Yəni, Nizamin də sağlığında çox şair sahibi, açın deyirəm. Bəziləri şahlara xidmət eləyən, şah əsərlər yazan filan filan. Amma
zamanı sözünü deyir. Bir vaxt Şəhriyar haqqında, bunu indi bu mənbədə demək lazım deyil, Şəhriyar haqqında çox kəskin, ifratvari məqalələr yazanlar, sonra Şəhriyarın böyüklüyünü gördülər və Şəhriyarı həqiqətən Fars və Azərbaycan ədəbiyyatının, nəinki Fars Azərbaycan, müsəlman dünyasının ən böyük şairi kimi qiymətləndirdilər. Şəhriyar yeganə şairdir ki, müsəlman dünyasının elə bir ki, mənəviyyat bayrağıdır, poeziya bayrağıdır. Aydındır, burada Fars da var, Türk də var, Ərəb də var, İslam var və İslamın ənənələri var və Şəhriyar buna görə də bəşər tarixində əvəz olunmaz bir sivilizasiya məktəbidir. Sivilizasiya, necə deyirlər, körpüsüdür. Şəhriyar, mən yenə deyirəm, bütün sahələrdə yazıb. Şəhriyar, baxmayaraq ki, Fars dilində, demək, yaradılan 90% Fars dilindədir. Amma Şəhriyarın bir 90-a yaxın qəzəli var, şeiri var ki, ən başda Heydər babadır ki, o da Azərbaycan dilindədir. Məşhur bir misal var, deyir, Şəhriyarın anası Kövkəb xanımına deyir ki, sən deyir, Fars dilində yazırsan, böyük şairsən. Şəhriyarı vaxtında, məsələn, Bahar, Məlik Şüəra Bahar onun kitabının söz yazıbdır. Fars şehrində yeni şehrin əsasını qoyan Nima Yuşiç olub. O, Şəhriyar yaradığı haqqında çox yüksək fikirdədir. Və deyir, sən Fars dilində gözəl şehrlər yazırsan, sənin səsi bütün dünyanı tutub, amma mən sənin şehrlərini başa düşmürəm. Sən niyə ana dilində şehr yazmırsan? Ondan sonra Şəhriyar Heydər Babaya salam poemasını yazıb. Bu, məlum məsələdir. Bunu hamı da bilir, hamı da baxır. Məsələ deyir ki, Fars ədəbiyyatının ən böyük yazıçılarından biri Məhəmməd Əl Camalzadə olub. 20-ci əsr Fars ədəbiyyatında satirik nəsrin əsasını qoyan adamdır bu. Yeki budi, yeki nə budi adlı kitabı ilə. Biri vardı, biri yoxdur. 21-ci ildə yazıb. Onun məşhur bir sözü var. Deyir, Heydər Babaya salam poemasını oxumaq üçün Azərbaycan dilini gəri öyrənir. Şəhriyar haqqında, indi yoldaşlar da deyəcək öz fikrini, biz də deyəcək öz fikrini. Şəhriyar elə bir böyük sənətkardır ki, böyük sənətkarın böyüklüyünü görmək üçün gəri özün böyük olasın. Ayran idi, gecə quşu oxurdi, adaqlı qız bəy corabın toxurdi, hər kəs şalın bir bacadan soxurdi, ay nə gözəl qaydadır şal sallamaq, bəy şalına bayramlığın bağlamaq. Şal istədim mən də evdə ağladım, bir şal alıb tez belimə bağladım, qulam gilə qaçdım, şalı salladım, Fatma xala mənə corab bağladı, xan nənəmi yada salıb ağladı. Heydər babam, mizlənmədin baxçası, baxçaların turşa şirin alçası, gəlinlərin dizmələri taxçası, hey dizilər gözlərimin rəfində, xeymə vurar xatirələr səfində. Bayram olub qızıl palçıq əzəllər, naqqış vurub otaqları bəzəllər, taxçalara dizmələri dizəllər, qız gəlinin fındıqçası, hənası, həvəslənər anası, qaynanası. Bakırçının sözü, soğuy, kağızı, inəklərin bulanması, ağızı, çərşəmbənin gizəkanı, mövzi, qızlar deyər, atılmatır çərşəmbə, ayna təkin, bəxtim açır. Şəhriyar mövzusu bu dil məsələsinə olduqca qabarıq bir yaxınlaşan mövzudur. Şəhriyar çox yaxşı qeyd edir. Şəhriyar haqqında akademik səhbənin çox maraqlı bir fikir var. Deyir ki, Məhəmməd Hüseyn Şəhriyar farsda olan şeirlərində nə qədər bəşəridirsə, Azərbaycan dilində olan şeirlərində bir o qədər millidir. Yəni, bu mənada o farsça şeirin də ən görkəmli ustadıdır. Eyni zamanda Azərbaycan türk dilində yazdığı şeirlərlə də Azərbaycan dilinə sanki bir mənəvi bir abidə qoyub. Və doğrudan da Üçün müəllim bayaq yaxşı qeyd elədi o fəlsəfi fikirlərlə bağlı. Əziz müəllim, deyək ki, onun o milletnografi məsələlərlə bağlı. Yəni, Məhəmməd Hüseyn Şəhriyar çox milyonluq bir Azərbaycan xalqının dilinin o sintaksisindən elə çıxış elədi, onun poetikasını elə təzahür elətdirdi ki,
o büyük bir söz yaddaşına, büyük bir heykələ çevrildi. Ve bu mənada onun yaradıcılığı, xüsusilə də Türk dilinde, Azərbaycan dilinde yarattığı yaradıcılıq ne kadar əsrlər keçə Azərbaycan xalqının mənəvi yaddaşıdır. Evet. Sanki qəlbimizin səfiridir, qəlbimizdən, könlümüzdən keçən sözler idi ki, o ifadə elədi. Tək bircə haqlı deyilən bir sözdür. Tək bircə heç nə yazmasaydı, Heydər Babaya salam poeması Məhəmməd Hüseyn Şəhriyarı əbədləşdirməyə, onu daxilini göstərməyə yetərli bir poemaydı. Əlbəttə bu düzdür. İndi o belədir ki, Şəhriyar Heydər Babaya salam poeması yazanda, hətta Şəhriyarı son dərəcə qınadılar ki, sən böyük bir karyera qarşısına xətt qoydun. Heydər Baba salam poemasıyla. Ama buna bakmayarak, elə Şəhriyarın Heydər Babaya salam poeması da 1951-ci ildə İranda şahlıq rejiminin tüğyan elədiyi bir dövrdə nəşr olundu. Aydındır mı? Demek milli varlığa, milli düşüncəyə, milli qayıdışa sökənəndə şair cüzlü olur. Burada Şəhriyar Heydər Babaya salam poemasında bir üslub gətirdi. Bilirsiniz, heca vəznində bilir ki, 11-lik heca vəzni var da, 15-lik də var, 19-da var, 16-da var, 20-lik də var heca vəzni. 11-lik heca vəznində Şəhriyar gətirdiyi ən böyük yenilik nə idi? 5-lik mövzusu misrada Şəhriyardan əvvəl yazanlar olub. Səməd Urun da Şəhriyardan qabaq 5 misradan ibarət şeirlər yazıbdı. Amma Şəhriyarın gətirdiyi Heydər Babaya salam poemasının üslubunda nədir? Baxın, 4-4-3, bu üslub heç yerdə yoxdur. Heydər Baba, göylər qara, dumandı, 4-4-3, 11. Bütün heca belə gedir. Və bir də bunu böyüklüyor oradadır ki, birinci, ikinci, üçüncü misralar qafiyə, dördüncü, beşinci misralar öz içində qafiyədir. Hərci xala çayda paltar yuyardı. Məmməd Sadıq damdaşını suvardı. Bilməzdik dağdı, daşdı, divardı. Üçü də həm qafiyədir. Siz bilirsiniz da bu da qafiyədir. İndi dördüncü, beşinci misrə. Bilməzdik dağdı, daşdı, divardı. Hara gəldi, şıllaq atıb qaçardıq. Allah necə gəmsiz-gəmsiz yaşardıq. Demək, bütün payımıdır. Birinci, ikinci, üçüncü misralar həm qafiyə. Dördüncü misralar öz daxili qafiyədir. Və daxili qafiyədə o üç misranın öz içində əridir və beləliklə bütövlüş yaradır. Buna deyirlər Heydər Babaya salam üslub, poeması üslub olsun. Mən bir şey deyim ki, Heydər Babaya salam poeması yazılandan sonra bu 50 ildə, bu 70 ildə, bəlkə bir 40-dan çox, 50-dən çox o mövzuda poemalar yazılıb. Böyüklərdən də tutmuş, kiçikdən də tutmuş. Məsələn, el dayağına məktub ilk poemalardan birini Abbas Bariz İslami yazdı. El dayağı Təbrizdə qayadır, dağadır. El dayağı dağı. Onu yazdı. Bundan sonra çoxlar, Xosrov Sərtibi var, gənc şairdir. O Şəhriyara ait böyük bir poem yazdı. Yəni, Şəhriyara yazılan o Heydər Babaya poeması Şəhriyarın öz yaradıcılığından 10 dəfə belə kəmiyyət etibarilə, keyfiyyət etibarilə yox, böyükdür. İndi yoldaşlar da o barədə sözlərini deyəcək. Mən də bir kəlmə danışım. Məhəmməd Hüseyn Şəhriyar o qədər yaradıcı, o qədər poetik, romantik bir şair idi ki, onun istedadı, biraz öncə məlum söylədi, Xoşnap yaylağını, Heydər Baba dağını dartıb göylərə qaldırmışdı. Əslində, eyni bir misralar, təxminən buna bənzər bir sujetlər Səməd Urunda da var. Mən istəyərdim müqayisə eləyəm Məhəmməd Hüseyn Şəhriyarın ustadlığı ilə Səməd Urun ustadlığını. Səməd Urun nə yazırdı? Yazırdı ki, göylərə baş çəkir göyəzən dağı. İndi mən şeirin başqa tərəflərini də deyə bilərəm, amma buna ehtiyac yoxdur. Amma siz diqqət edin, müqayisə edin. Məhəmməd Hüseyn Şəhriyar da Heydər Baba dağını bu qədər göylərə çəkib uzadıbdır. Yəni, bu şairlərin istedadıdır. Əslində, dağlar özü hündür deyil, amma şairlər o qədər yüksəkdir ki, göylərə uzalınca onları çəkib uzada bilirlər. Xanım Hanım, siz həm də eyni zamanda şairsiniz. Yəqin ki, yoldaşlar da bu məsələ ilə bağlı qeyd edirlər. Biraz öncə də biz qeyd elədik ki, bu şairlik təbində ümumən simvolizənin qüdrətidir ki, adi bir təpəni dağ zirvəsində ən yüksək səviyyədə göstərməyə qabil ola bilir. Yəni, Heydər Babaya salam poemasında Heydər Baba təpəsinin az qala bu qədər böyük bir dağ səviyyəsində təqdim olunmasının müxtəlif səbəbləri var.
ən əsası burada bir simvolizə var. Burada deyək ki, xalqın qayğılarını, burada həm xalqın kədəri, demək olar ki, qayğıları simvolizə olub. Həm də xalqınla bağlı gələcək ümidlər öz simvolizəsini tapıbdır. Bu mənada biraz əvvəl siz qeyd elədiniz o Heydər Babaya salamına müraciətinə də bağlı suallara cavab verib və bunun səbəbini qeyd edib. Həm də Azərbaycan ədəbiyyatında dağa yazılan şeirlər silsiləsi də var ki, ümumiyyətlə dağın obrazlaşdırılması özünə məxsus bir mahiyyə kəsb edir və Xonəl müəllimin özünün də bu barədə yaxşı şeirləri var o mənada. Dağ həmişə bizim ədəbiyyatımızda uzaqlıq, mənəviyyət simvolu olub. Məsələ deyək ki, Çoroğlu dastanında üzü bəri baxan dağlar, dağlar Eyvaz neynədin, belə şeirlər var. Sonra deyək ki, dağlar haqqında Məmməd Razin şeiri var, Aşıq Ələsgərin şeiri var. Bahar fəsli yaz ayları gələndə süsənli, sümbüllü, lalalı dağlar, yoxsulu ərbabı, şahı gədanı tutmaz bir-birindən aralı dağlar. Yəni, dağ ədalət rəmzidir, dağ həqiqət rəmzidir, dağ əbədlikdir. Dağ görsən, deyir ki, yoxsulu ərbabı, şahı gədanı tutmaz bir-birindən aralı dağlar. Dağ ədalət simvoludur. Yəni, hamıya eyni gözlə baxır. Bu da ucalıqdır. Uca adamlar, mənəm böyük adamlar, mənəm böyük şəxsiyyətlər fərq qoymur ki, bunun vəzifəsi var, bu filan. O, insanın mənəviyyatına qiymət verir. İnsanın insanlığına qiymət verir. Ona görə də Heydər Baba dağına xitab, həm də ondan ilə gəlir ki, Heydər Baba ucalıq simvoludur. Heydər Baba xalqın mənəviyyat simvoludur. Heydər Baba xalqın, məsələn, yaddaş simvoludur, arxa simvoludur. Məsələn, deyək ki, dağ haqqında nə qədər desən, sözlər demək olar. Bilirsən, dağlar qoruyucudur. Bütün peyğəmbərlərin istinad nöqtəsi dağ olub. Məhəmməd peyğəmbərin dağı Hərra dağı. Məsələn, dağ olub. Musa peyğəmbər, Sina dağı. Misirdə də o, Sina dağı. Sina yarımadasında. Yəni, dağlar Allaha daha yaxın olduğundan, daha təmiz olduğundan, dağlar insan mənəviyyatına, insan düşüncəsinə daha çox şey verə bilirlər. Bilirsən, dağ vüqarlı, dağ cüssəli, dağ qeyrətli. Buna Alper Tunga deyiblər. Bizim qədim Türk xaqanı Alper Tunga. Alp dağ deməkdir. Bilirsiniz? Uca dağ. Uca dağ. Ona görə də bizim ədəbiyyatımız, siz doğru dediniz ki, dağ mövzusu əbədi mövzudur. Bu, insanın mənəviyyatından gəlir. Xalqın mənəviyyatından gəlir. Onun müdrişliyindən, uzalığından və onun, necə deyərlər, yenilməzliyindən irəli gəlir. Ulduz sayaraq gözləmişəm hər gecə yarı Ulduz sayaraq gözləmişəm hər gecə yarı Gec gəlmədədir yar yenə olmuş gecə yarı Gözlər asılı, yox, nə qaraltı, nə də bir səs. Gözlər asılı, yox, nə qaraltı, nə də bir səs. Batmış qulağım, gör nə düşülməkdədir darayam, anamam. Acayamın
Yatmışam bir Allah oyandır daha bir mən. Yatmışam bir Allah oyandır daha bir mən. Məndən aşağı kimsə yox, ondan da yuxarı. Eşkin ki qərarında eşkin ki qərarında vəfa olmayacaqmış. Bilməm ki təbiyyət niyə qoymuş bu qərarı. Eşki var idi şəhriyarım güllü çiçəkli. Əfsus ki, əfsus ki, qəza oldu, qəza oldu baharı. Gəlmişəm otağına, oyandam səni. Qara giləm, oyandam səni. Nə gözəl balam, eller maralı.
Xanlar müəllim, Azərbaycan ədəbiyyatında Məhəmməd Hüseyn Şəhriyar bayaq qeyd elədiyimiz kimi həm farsça yazdığı şeirlərində, həm də Azərbaycanca yazdığı şeirlərində klassik şeirin görkəmli ustadlarından biri kimi özünü ehtiva edir. Yəni onun şeirlərində, istər poemalarında Azərbaycan xalqının qayğıları o qədər özünə yer tapıb, o qədər ümumiləşib ki, özünün də dediyi kimi o Azərbaycan xalqının söylər dilinə çevirir. Onun şeirləri Azərbaycan xalqının qəlbindən çıxan sədanın ruporudur. Bir tribuna xarakteri daşıyaraq onun şeirlərində Azərbaycan xalqı sanki bir el, bir xalq danışır və öz qayğılarını, dərdlərini, kədərini, sevincini ifadə edir. Və əlbəttə, tək bir Heydər Babaya salam poemasından tutmuş, yəni iri bir əsərindən tutmuş, kiçik həzmli qəzəlinə qədər, şeirinə qədər o Azərbaycan xalqının qayğıları ilə, həm sevinci ilə, həm kədəri ilə, həm arzuları ilə, həm istəyi ilə alışır, yanır və onu ifadə edir. Bu mənada Azərbaycan dilində yazılan şeirlərə bərabər, hətta Azərbaycan dilinə tərcümə olunmuş farsça şeirlərində də onun bir böyük Azərbaycan qayğısı yerinə tapır. Məsələn, könlüm quşu qanad çalmaz, sənsiz bir an Azərbaycan, xoş günlərin getmir müdam xəyalımdan Azərbaycan. Yəni, onun həm əsr Azərbaycanı xitab, həm Azərbaycan adlı şeirlərində, əsərlərində Azərbaycan elə bir səviyyədə özünə yer tapır, elə şəkildə bir alovlu bir atəşin yer tapır ki, hər bir insanın qəlbini alovlandırır. Hər bir insana bir Azərbaycan sevgisi bəxş edir. Və hətta onun sadə dili, sadə ləhcəsi belə Azərbaycan dilinin şirinliyini, şəhdi şəkərinin özündə ehtiva edib ümumiləşdirməyə qabil olur. Bu belə də bilirsiniz ki, hər bir xalqın ədəbiyyatında bayaq Əzim müəllim bunu qeyd elədi, böyük şairlər, böyük klassiklər yetişibdi, formalaşıb. Məsələ deyək ki, bizdə qəzəl ustadı kimi danışanda Füzuli öndə durur. Nəsimi də qəzəl ustadıdır. Nəsimi fəlsəfi düşüncənin ustadıdır. Füzuli məhəbbət və fəlsəfi düşüncəsinin ustadıdır. Fars ədəbiyyatında qəzəl janrına söhbət eləyəndə ən öndə duran Hafizdir. Ona görə də Şəhriyar şeir və hikmət poemasında deyir ki, Hafiz çörəyimiz, Hafiz duzumuz, Hafiz qəlbimizdə ən böyük arzumuz. Hafizi böyük sənətkar kimi, böyük məktəb kimi, böyük necə deyərlər, qəzəl ustadı kimi qələmə vermişdi. Üzr istəyirəm, bəlkə elə buna görə də o Hafiz şeirinin ənənələrini farsda davam elətdirdiyinə görə də onu öz dövrünün Hafizi də adlandırdılar. İndi söhbət ondadır ki, bütün ədəbiyyatlarda bu var. Məsələn, bizdə necə 60-cılar yoxdur. Bəli. Bu 60-cılar təkcə bizim ədəbiyyatda yenilikçi ədəbiyyat deyildi. Dünya ədəbiyyatında bu proses gedirdi. Məsələn, deyək ki, dünya ədəbiyyatında proses gedəndə Kalup yazısı Gabriel Garcia Marquez meydana gəldi. O, Amerikada başqa bir yazısı meydana gəldi. 60-cılar ədəbiyyatında Nima Yuşic adlı bir şairin sərbəst şeir mövzusunda yazdığı şairlər, o yeni bir ədəbi cəryanlar yaradırdı. Onlar bir dəfəlik deyirlər ki, bizdə o bəzi şeylər vardı, deyir ki, elə bil ki, qəzəl ta öldü. Qəzəl ölüb. Bizdə də o vaxtı, bəlkə də sizin yadınıza gəlməz, bu yoldaşlar yadına gələr. Qəzələ qarşı bizim ədəbiyyatda da münasibət dəyişmişdi. Bəxtiyar Vahabzadə, sonra başqa adamlar qəzəli müdafiə elədilər. Dedilər ki, sən fikir təzə olsun. Düşüncə təzə olsun. Qəzəl heç vaxt ölmür. Şəhriyarın böyüklüyü oradadır ki, Şəhriyar fars dilində ölən qəzələ yeni bir can verdi. Yeni bir həyat verdi. Elə bunu o Ayətullah Xomeyninin özü qeyd edir. Mən onu sizə gətirəm ki, yəni onun özü deyir ki, fars şeirinə, fars qəzəlinə Şəhriyar yeni bir can verdi. Yeni bir üslub verdi. Ona görə də Şəhriyarın qəzəlləri təkcə Fars dilində deyil, bayaq siz dediyiniz kimi. Onun qəzəlləri Azərbaycan dilindən məsələn çox gözəldir. Onun bir türk dili qəzəli var. Türkün dili tək sevgili, ehsaslı dil olmaz. Ayrı dilə qatılsa bu əsil dil, əsil olmaz. Öz ləfsini farsa, ərəbə qatmasa şair, şeirin oxuyanlar, eşidənlər kəsil olmaz. Yəni, dillə bağlı yazdığı qəzəlləri var ki, o qəzəllər, bəli,
həm ritmik baxımından, həm üslub baxımından, həm mövzuya yanaşma baxımından tamamilə yeni bir səsdir. Yeni bir assosiasiyadır. Şəhriyar Azərbaycan qəzəlinə misal gətirdisən. Azərbaycan qəzəlini Şəhriyar fars dilində yazıb. O qəzəli Azərbaycan dilinə sətri tərcümə Qulam Hüseyin bəy dil eləyib və onu poetik tərcüməyə fikrə sadıq eləyib. Söhbət ondadır ki, Şəhriyar köçünə, qanına, varlığına bu xalqa bağlı olan sənətkarıdır. Mən həmişə bu fikirdə edməzdim əlim. Bu fikirlə Yusuf müəllimlə özlə söhbət eləmişik. Yusuf müəllimin fəlsəfəni şeirə çəkən bir poeması var. Mən o vaxt fikir qəzetindən çap elədim. Biz bəzən deyirik ki, qoy bunu sözü, məsələn, dindarlar, dini adamları məni günahlandırmasın. Deyirik ki, məsələn, deyir ki, sonuncu Peyğəmbərimiz Məhəmməd sallallahu və aleyhi və səlləmdir. Ondan sonra Peyğəmbərlər yoxdur mu? Yoxdur, düzdür. Amma Allah Taala hər əsrdə o xalqın mənəviyyatını, düşüncəsini, əxlaqını, idrakını yazan, yaddaşlara sandıran Peyğəmbər olmasa da Peyğəmbər xislətli, Peyğəmbər səviyyəli şəxsiyyətlər, şairlər yetişdirir. Mən məsələn bu fikirdəyim ki, necə o qiyamət günündə deyirlər ki, hər Peyğəmbər öz qövmünə sahib çıxmalıdır. Qiyamət günündə də hər böyük sənətkardan onu yetirən millətin taleyini soruşacaqlar. Hüseyin Cavidlərdən, Şəhriyarlardan, Səhsəmət Uğurlardan. Yəni, şair millətin müəllimidir, şair millətin atasıdır, şair millətin sərkərdəsidir, şair millətin axsaqqalıdır. Şair millətin, necə deyirlər, düşünən beyni, görən gözü çarpan durayıdır. Burada bir məqam da var, da Anar Məlum. Məhəmməd Hüseyin Şəhriyar doğrudan da çox gözəl xalqımızın həm mentalitetini, həm əzablarını, həm qayğılarını, hər şeyi göstərib, verib, yəni çox gözəl, poetik dillə ifadə edib. Amma Məhəmməd Hüseyin Şəhriyar dahidir. Dahilərin özünə məxsus xüsusiyyətləri var. Onlar heç vaxt milli olaraq qala bilmirlər. Milliliyi çox gözəl ifadə eləyərək, milliliyi bəşərliyə doğru aparırlar. Yəni, o milliliyi bəşərlik səviyyəsinə qaldırırlar. Bax, bu mənada Məhəmməd Hüseyin Şəhriyarın təkcə xalqın əzablarını, kədərini, sevincini göstərməklə yanaşı, həm də xalqa çıxış yolu göstərir. Təbii ələ. Yəni, mən onun fəlsəfəsini araşdırarkən bu çıxış yolunu yəni, görmüşəm. Yəni, bunun şeirlərində, yazılarında o çıxış yolu göstərilir. Məsələn, deyək ki, Avestada bir qızıl əsr var. Qızıl əsrdən söhbət gedir. Bu qızıl əsr nədir? O qızıl əsrdə insan münasibətlərinin yüksək səviyyədə biri-birinə qarşılıqlı hörmət səviyyəsində qurulduğu bir zamandır ki, o zamanda bütün maddi neymətlər o qədər bol olur ki, yəni insanlar o əsrdə heç bir qayğı çəkmədən ümumi rifah halında yaşaya bilirlər. Nizami burada başqa bir gediş eləyir. Deyir ki, biz əgər insanı kamilləşdirsək, insan kamil olarsa, cəmiyyətdə bu qayğılar, problemlər azalar, insanlar daha yaxşı yaşaya bilərlər. Məhəmməd Hüseyin Şəhriyarda yenə də gəlir, cəmiyyətdə yaxşılıq, insanların qarşılıqlı hörməti, biri-birinə münasibəti, kör olsun o göz ki, alovlanmaya, bir qəlbə işıq salmıyor. Salmıyor, bəli. Üzülsün o qol ki, yardıma uzanmıyor. Sussun o ürək ki, dərdə şərik olmuyor. Baxın da, demək, bütün bunlar əgər olarsa, bəşəriyyət də, Məhəmməd Hüseyin Şəhriyarın xalqı da problemlərdən qurtular, daha yaxşı yaşayar. Demək, burada ümumiləşmiş şəkildə yaxşılığı xalqın rifah halının yaxşılaşması və gələcəyi üçün. Yəni, orada Heydər Baba poemasında belə bir şey var. Yaxşılığı əlimizdən aldılar, yaxşı bizi yaman günə saldı. Yəni, Heydər Baba, göylər qara dumandı, günlərimiz bir-birindən yamandı. Bir-birizdən ayrılmayın, amandı. Yaxşılığı əlimizdən aldılar. Yaxşılığı əlimizdən aldılar, yaxşı bizi yaman günə saldı. Ondan başqa,
Mehmet Hüseyin Şehriyar'ın felsefesinde bir şey de sezdim ben. O da felsefede böyle bir şey var. Yeninin emele gelmesinde köhnenin rolu. Yeni meydana gelende köhnede olan yaxşı tərəfləri unutmamaq lazımdır. Onu götürüb gələcəyə aparmaq lazımdır. Üsmal, üzr istəyirəm, yani biraz belə başa düşmək olar ki, yani Məhəmməd Hüseyn Şəhriyarın yaşadığı dönemdə Azərbaycan dilinə qarşı münasibətdə bir başqa bir münasibət tərzi var idi və Məhəmməd Hüseyn Şəhriyarın yaradıcılığı sanki buna bir adekvat cavab oldu ki, o sizin dediğiniz o varlıq anlayışına bir milli varlıq anlayışı gətirdi. Yani onu tam şəkildə görməyin zərurətini ortaya qoydu ki, Azərbaycan xalqı bir milli varlıqdır. Və bu milli varlıq, siz deyən kimin, o köhnədən də qalan milli dəyərlərə sahibdir. Və bu milli dəyərlərə sahib milli varlığı necə varsa elə görmək lazımdır. Elə qəbul eləmək lazımdır. Məhəmməd Hüseyn Şəhriyar bu fəlsəfənin bu tərəfində dərk edib. Dünya müxtəlifliyində gözəldir, mən bayaq dedim. Və dillər müxtəlif olmalıdır, insanlar müxtəlif olmalıdır. Amma bu müxtəlifliyi düşmənçiliyə çevirmək lazım deyil. Hər bir milli dil öz içərisində inkişaf eləyib, daha da irəli getməlidir. Bu, Şəhriyar, bu təkcə bizim dil üçün yox, bütün dillər inkişaf eləsin, geçsin. Heç bir dilə maneçilik yoxdur. Bu müxtəliflik dünyanın, bəşərin ümumi inkişafına səbəb ola bilər. Nəinki dillər ayrı olduğuna görə insanlar biri-biri ilə düşünür. Müxtəliflik, rəngarənglik mənadır. Bəşəriyyətin mənasıdır. Müxtəlifliksiz məna yoxdur. Yəni, yeşrənglik heç nə yaratmaz. Amma müxtəliflik çox şey yaradır. Ona görə də Məhəmməd Hüseyn Şəhriyarın öz dilimizin qorunub saxlanması, yəni təmizliyinə çalışırdı. Həm də təbii ki, öz dilimizdə çalışdı. Çünki başqa dillərində təmizlik olmasını istəyirdi. Kimi? Bütün o bəşəri bir şair idi. Xadar Məlim, Məhəmməd Hüseyn Şəhriyar, biz biraz öncə onun qəzəl ustadı olması ilə bağlı söhbətlər elədik. Əlbəttə ki, Məhəmməd Hüseyn Şəhriyar Sabiri nə qədər çox sevirdisə və Sabirin timsalında bir süfrəli şairdən bəhs edib, bunun pəxil olmaz deyə bir ifadə tərzi ortaya qoyurdusə, türk dilinin nə qədər zəngin olduğundan, yəni başqalarına da qonaqpərvər münasibət, tolerant münasibət göstərdiyini ifadə edirdisə, özü də eyni zamanda həm Sabirə münasibət göstərirdi, Sabir şeirlərinə nəzirə yazırdı, eyni zamanda Azərbaycan klassik şeirinin, Azərbaycan qəzəlinin, görkəmli ustadların olan Seyid Əzmi Şirvaniyə qayıdırdı. Məhəmməd Hüseyn Şəhriyarın qəzəl janrında yazdığı bir şeiri xatırlatmaq istəyirəm. Əlbəttə, Seyid Əzmi Şirvaninin məşhur qəzəlindən olan bir nəzirədir. Getmə tərsa balası, mən də sənə sayə gəlim. Damənindən yapışıb, mən də kəli sayə gəlim. İzin ver, toy gecəsi, mən də sənə dayə gəlim. Əl qatanda sənə məşşatə təmaşayə gəlim. Sən o məhtab gecəsi, seyrə çıxan bir sərv ol. İzin ver, mən də dalınca sürünüb sayə gəlim. Mənə də baxdın o şəhla gözülən, mən qara gün, cürətim olmadı bir kəlmə təmənnayə gəlim. Sən o cənnəti röyada görəndə gecələr, mən cənnətdə quş olam ki, röyaya gəlim. Allahından əgər qorxmasan olsan tərsa, qorxuram mən də dönüb dini kəlisəyə gəlim. Şeyx sənan kimi, Donquz otarıb illərcə səni bir görmək üçün dini kəlisəyə gəlin. Yəni, bu mənada Məhəmməd Hüseyn Şəhriyar həm də qəzəlimizin gözəl ustadlarından biriydi. Elə bilirəm ki, biz Məhəmməd Hüseyn Şəhriyarla bağlı hər birimizin qəlbində çox sözlər var, çox fikirlər var. Əlbəttə, Məhəmməd Hüseyn Şəhriyar elə böyük ustaddır ki, onun haqqında nə qədər danışsaq, fikirlər səsləndirsək azdır. Mən xatırlatmaq istəyirəm ki, Məhəmməd Hüseyn Şəhriyar Azərbaycan şiirində elə bir qüvvətli sənətkardır ki, Azərbaycan xalqı, Azərbaycan dövləti hər bir zaman ona qayğı ilə yanaşır. Hər şair məktəb yarada bilməz. Əlbəttə, həm elə təkcə onun Heydər Babaya Salam poemasının yaratdığı o məktəb, silsilə onun nə qədər görkəmli söz ustadı olması haqqında xəbər verirdi və əlbəttə, 1997-ci ildə Azərbaycan xalqının ümumili lideri Heydər Əliyev
Məhəmməd Hüseyn Şəhriyarın yubileyinin keçirilməsi haqqında sərəncam verəndə Azərbaycan xalqının ürəyindən, qəlbindən xəbər verən ən möhtəşəm bir bayramı sanki şadənalığa çevirmişdi. Və mən yaxşı hatırlayıram ki, elə az qala gəncliyimiz dövründə Naxçıvan Dövlət Universitetində İsa Müəllimin rəhbərliyi altında Məhəmməd Hüseyn Şəhriyarı xatırlayan nə qədər konferanslar keçirilmişdi, nə qədər böyük tədbirlər həyata keçirilmişdi və Azərbaycan Respublikası Prezidentinin... Biz o konferansın davamını getdik, Poldaşda keçirdik. Bəli, biz... O şəkillər də var, sən də getmişdin, nə Yusuf Məlum bura? Poldaşda Və çox yaxşı haldır ki, Azərbaycan Respublikasında cənab Prezidentimiz İlham Əliyevin o latin qrafikalı Azərbaycan əlifbasında kütləvi nəşrlərin aparılması ilə bağlı sərəncamından sonra Məhəmməd Hüseyn Şəhriyarın da əsərləri dəfələrlə gözəl, nəfis şəkildə tərtib olunub, yenidən çap olunub, çox tıraca şəkildə və çox yaxşı halda ki, Naxçıvan Muxtar Respublikasında Ali Məclis sədrinin oxuması zəruri olan kitablar siyasında bizim Məhəmməd Hüseyn Şəhriyarın məşhur Heydər Babaya Salam poeması da özünə məxsus yer alıbdır və Nazirlər Kabinetinin həm də o milli mənəvi sərvətimizə qorunması lazım olan o sərvətə daxil olan kitablar siyasında həm də Məhəmməd Hüseyn Şəhriyarın əsərləri də yer alıbdır və əlbəttə hansı tərəfdən yön alsaq Azərbaycan xalqının bir siması kimi Məhəmməd Hüseyn Şəhriyar böyük bir izdir, böyük bir heykəldir. Və mən istərdim ki, yəni son olaraq Məhəmməd Hüseyn Şəhriyar haqqında fikirlərimizi də qeyd edək və bununla da verişimizi yekunlaşdıraq. Kiçik bir verilişdə çox çalışdıq ki, Məhəmməd Hüseyn Şəhriyar yaradıcılığına diqqət yetirək, onu araşdıraq, bəzi şeylər çatdıraq, bölüşək. Amma vaxt zaman yetməz. Nəyə görə? Çünki Məhəmməd Hüseyn Şəhriyar dahi bir şairdir, mütəfəkkir bir şairdir. Quran-ı Kərimdə belə bir ifadə var. Allah qarşısında ən əziz bəndələr şəhidlərdir, şəhidlərin ruhudur. Amma başqa bir ayədə yazılır ki, şəhid qanı alimin mürəkkəbi haqq tərəzisinə qoyuldu. Alimin mürəkkəbi ağır gəldi. Başqa sözlə, bugün bizim mütəfəkkir şairimizin haqq səsi Allah qarşısında onun çox qiymətli, dəyərli bir insan olduğunu, onun ruhunun nə qədər dəyərli olduğunu sübut edən faktlardan biridir. Şəhriyar doğrudan da bizim milli mədəniyyətimizin bayraqlarıdır. Şəhriyar bizim ədəbiyyatımızda məktəb yaradan sənətkardır. Hər şair məktəb yarada bilmir. Hər şair məsələ deyək ki, özündən sonra elə bir irs, elə bir üslub, elə bir metod, elə bir yol seçə bilmir. Şəhriyar bizim poeziyamızın yeni dövrün, yeni çalarları ilə zəncir olan bir poeziya mühəndisidir, bir poeziya yolunun yolcusudur. Ona görə də Şəhriyar əbədi yaşayandı. Nə qədər söz var, nə qədər insanlıq var, nə qədər mənəviyyat var, Şəhriyar də yaşayacaqdı. O xalq fəlsəfəsi, bax, məhz dahilər tərəfindən, yəni dahi şairlər, mütəfəkkirlər tərəfindən yaradılır və proses qutarmır, yəni daim gedir. Dövrümüzün xalq fəlsəfəsinin ən böyük yaradıcılarından birini Məhəmməd Hüseyn Şəhriyar hesab edirəm. Hələ hətta sözə onun verdiyi nə qədər böyük qiyməti xatırlatmaq istəyirəm ki, ölünü dirildən söz. Yəni, söz böyük qüdrətə malikdir. Xüsusilə, söz Məhəmməd Hüseyn Şəhriyarın dilində möcüzədir. Böyük təsir qüdrəti var, böyük mənəvi saflıq qüdrəti var, insanlara böyük təsir gücü var. Məhəmməd Hüseyn Şəhriyar da məhz sözü o qədər böyük zirviyə qaldırdı ki, o hətta ölünü də diriltməyə belə qadir oldu. Belə hörmətli televiziya tamaşaçıları, söz məclisi verilişinin bir saniyində beləcə yola saldıq. Bu verilişimizdə biz böyük Azərbaycan şairi, Azərbaycan dilinin ən gözəl şəhdi şəkkəri ilə şiirlər yazan Heydər Baba şairi olan Məhəmməd Hüseyn Şəhriyardan danışdıq. Məhəmməd Hüseyn Şəhriyar Heydər Babaya Salamdan bir misrasında deyirdi ki, Salam olsun şövkət üzə, el üzə, mənim də bir adım gəlsin dil üzə. Əlbəttə ki, nə qədər ki, Azərbaycan xalqı var, Azərbaycan xalqı yaşayır. Belə görkəmli övladlarını hər zaman xatırlayacaq və Məhəmməd Hüseyn Şəhriyarı da öz misraları ilə, öz adı ilə hər zaman yada salacaq, ona hər bir zaman öz salamını, kəlamını yetirəcəkdir. Biz sizlərlə sağollaşırıq. Amma bugünkü verilişimizin qonaqlarını mən bir daha sizlərə xatırlatmaq istəyirəm ki, bugünkü verilişimizin qonaqları Naxçıvan Universitetinin müəllimi, tarix elmləri doktoru, professor Əziz Novruzov,
O cümlədən Naxçıvan Dövlət Universitetinin dosenti, filologiya üzrə fəlsəfə doktoru, şair tənqidçi Xanəli Kərimli və Naxçıvan Dövlət Universitetinin müəllimi, fəlsəfə üzrə fəlsəfə doktoru, dosent Yusif Hüseynov idi. Və bizim verilişimizdə gözəl musiqi nəğmələri səsləndirən Buta Muğam qrupuna da öz minnətdarlığımızı bildiririk və bizim verilişimizə gözəl rənglər qatdılar öz musiqiləri ilə. Məhəmməd Hüseyn Şəhriyarın qəzəlləri üzərində gözəl muğamatlar oxundu, Heydər babaya salam xatırlandı. Biz sizlərlə sağollaşırıq. Sağ olun, salamat qalın. Yenidən görüşənə qədər. Dildarım benim, aman ey.
Mən tarım gəmxarım oldum, tar gəmxarım mənim. Şəhriyara, söz mülkünün sultanıyam. Göz yaşımdan özgə yox, göz yaşımdan özgə yox, bildir şəhvarım mənim, mənim. Sənsiz nə zövq var bağın bahar. Tom.